Salam, hörmətli tədbir iştirakçıları, nə məktəbimizin qonaqları. Azərbaycan ədəbiyyatına nadir ünsürlər bəxş etmiş. Şeirimizə yeni fikir, yeni su gətirmiş xalq şairi Rəsul Rzanın 105 illik jubileyinə həsr olunmuş. Qızıl gün olmayaydı adlı təntənəli mərasimə başlayır. Bu tədbir Azərbaycan Respublikası Təhsil Nazirliyi Estetik Tərbiyə üzrə Tədris Metodiki Mərkəzini və 255 sayılı tam orta məktəbin birgə iş olaraq böyük şəhərin doğruna bir töhfədir. Fatimə, gəl əvvəlcə qonaqlarımızı təqdim edək. Edə. Respublikamızın xalq artistləri, sevimli aktyorlarımız Nurəddin Mehdi xanlı və Jubileyini qeyd etdiyimiz böyük şairin nəvəsi Günel Anarqızı. Estetik Tərbiyə Mərkəzinin direktoru Səbinə Həmədkərimova. İndi isə Abdullah və Fatimənin təqdimatında Rəsul Rzanın həyat və yanıq sürümünə əks edən kiçik video sürümdə. Rəsulca, Hızır Rəsul İbrahim Bakır, 1910-cu mayın 19-cu, Gönüç ayında anadan olmuşdur. 1927-1937-ci illərdə Zagafay Dekamilin Üniversitesində, Azərbaycan Dövlət Elmi Tədqiqat İnstitutunda, Aslan Millətlər İnstitutunda və Mutfaq Dövlət Kinematografiya İnstitutunda okumuşdur. Rəsul Rıza 1999-cu ildə Azərbaycan Yazıçılar İttifaqının sədri 1945-1948-ci illərdə Azərbaycan Kinematografiya Naziri 1965-1975-ci illərdə Azərbaycan Kinematografiyasının baş redaktoru işləmişdir. O, həmçinin 1960-1981-ci illərdə Asiya və Afrika ölkələri ilə Respublika Həmrəli Komitəsinin sədri 1964-cü ildən isə Estetik Yazıçılar İttifaqının idarə heyətinin üzvü olmuşdur. 1997-ci il fevralın 11-də Rəsul Rza Nigar Rəfibəyə gedirən ailə həyatı qurulmuşdur. Olan inamını, qəhrəmanlıq mübarizəsini əks etdirən əsərlər yaratmışdır. Ben oraya
bilməsəm, ölərəm. Mən insan, sadə insan illərinin yaratdığı nimətlərlə öyünməsəm, ölərəm. Ölməz qəhrəmanlar, qəzəm və məhəbbət hikayə və oyuncaq topluları, vəfat yetti və s. Rəsul Rıza qələminin məhsullarıdır. 60-cı illərdə Rəsul Rızanın yaratdığı qızıl pəncərəmə işən işi, duyğular düşüncələr, dövrüm şiir kitabları, qızıl yol ayaydı, bir gündə insan ömrüdü, son təkimi adlı əsərlərində insan fərverdi ideyalara əks olmuşdur. Matillik, Rəsul Rızanın 70-ci illər yaradıcılığında Günə, bugün, sabah, güneylər, güzeylər, üzüklüləy kitablarının əsas mövzusudur. Rəsul Rıza uşaqları da unutmamışdır. O tərcümə işi ilə də məşğul olmuşdur. Nizami Gəncəvinin, Eskinin, Şevçenkonun, Mayakovskinin, İtrasonun, Orfeyazonun, Bayronun, Kuşkinin, Cermantonun, Nazım Hikmətin, tabelə başqa Asiya və Afrika ölkələrinin, Afrika şairlərinin əsərlərini Azərbaycan dilinə çevrilmişdir. Rəsul Rızanın Qızıl Yol Qaydı poeması repressiya qurbanlarına həsr olunmuş ən böyük əsərlərindəndir. Rəsul Rıza 1971-ci ildə Afrinin birində Bakı şəhərində vəfat etmişdir. Onun məzarı Fəxri Xiyabandadır. Ben düşünürəm, dünyaya bakıp olanları görür. Dünyanın karşıt tarzları tüm durumunu. Eylem bir ömrü de yaşayayım ürünün denen. Az olsun, nefret olsun. O kadar ki, öyleydim, bilgiler nece dümen olur. Kim sözde sabit kalır, alnın nekesini bulcalır. Kim dilaçlı, yeter, bestir, bestir değil, dümen olur. Öyle bir gücün yapıp, yaşamazsın, karşısına ulaşabilirse, genişten geniş olur. Mənəviyyət aqdıran axtarışçı, bəşəriyyəti insan-insan, hər kəsin yeganəliyində duyan və duyuran mütəfəkkir, həyatı söz, sözü həyat qədər dadlandıran, ucaqdan mərbəyləşdirən kitab, bütün ədəbi nəsilləri qoruşduran ədəbiyyət ansaqqalı, ana yurdu ilmə-ilmə poeziyasına toxuyan sənətkar, hansı böyük bir sülərində dayandığını bilən, ondan güc alan, və enerjini dalga-dalga ötürən təməlçi, ədəbiyyatı bütün cinahlarında yeniliyə aparan islahatçı, böyük türk ərəmliyinə məxsus, ərdəmliyin görkü, əbədiyyətin rüyanı, Rəsul Rıza. Çəkib bayatını, oğlan da qaldı
yanda. Şirin şirin avansızı, durup verip derin derin. Ben geçmişem çaylarında, o morumlu dereleri. Tüylülerin çığlığını aktarmışam kayalarda. O kay deyip oturanda, o kay deyip kayalarda. Karlı damlar üzerinde, gün salamda kızılacak, salamlayıp seher beni. Bir tane göğüm bir çiçek, o etirli toprağını koklamışam dolarım. Ağzım böyle olup gidip, gözlerimin gördüğüne. Ana beten, şimdi benim gözü çatılmıştır başım senin. Canım gönder alınırla, torpakların başım senin. Ben torpağım, ben torpağım, beni ateş yandırmaz. Terkibimde kömürüm var, külüm var. Ben baharım, temel temel çiçeğim var, gülüm var. Ben küleyim. Mesela kim bilir ki ben bana? Ben buradan, sehralar susuz görüp ağlara. Ben üreye, dönülmesem ölere. Ben insana, sade insan elini yarattığı nimetlerle ölülmesem ölere. Ben ışığa, karanlığın gelini taşıyam kalbimde dünyanın sevincinin gemini. Maran doğru gözlemle. Ahmaya bilmeren, dalga dalgan süzülen çayam ben, ahmaya bilmeren. Ben insanım, vekenim var, elim var. En büyük hakikati, mehabbeti, hibreti, söylemeye kadir olan dilim var. Ben bir zanken ki, her parçamda duyulur bekliyim. Duruşta mühkemliyim, ülfette köretliyim. Ben insanım, ülfetsiz ölerem. Mehabbetsiz, nüfretsiz ölerem. Ben buram, tapşırımla ahmıram. Ben hayatam, hemşe yoldayam, nefesleyem, arzulayam. Yürekleyem, bakışlayam, yoldayam. Ben insanam, nimetimi barımı, zehmetse ben insanlarla ölerem. Ben yüreğim, dövünmesem ölerem. Thank you.
Azərbaycanlı döyüşçülərə, sizə bir sözüm mənim, il olun, doğma qardaş, yaralanlarım üçün səhvədir bu savaş. Sən haqqısız, oransız, bir həyat kurbanda, bu girdabın suları, anlıqız kurbanda, qalib çıxan halları, böyük ətələsində, gözü qədər qoyasın, sənin nəbür sözündə, ürəyin vermək olmaz, bu yoxdur. Yurda ayırmak olmaz, bu dönem tutam diye. Belki de kuralların daha yüksektir başı. Çadır da kurabilmez, boş görme yaşı. Antikalı torbalı olcunu dönüşse. Ana ve tatlı olsun, yaylar dört bir yana. Çocuğundan hüsnü çekilir, bu dereler budaldı. Yazdır, canak gözleyi, ne duyanmış budaklar.
Thank you.
peşinde yatanda, yolda kolayanda kanatları elman çömeleyleri emin baksın. Dilsiz çölüme dayanamıyorum. Dilsiz çölüme dağılır uçağına gelip şu iki köylerine düzebilirim. Sizin yaptığınızda kalsın atam, uçaklık köylerine. Bir bırakam yollara adlı insanlığı imtiyazı çıkan köylerine neyin var? Hicranın yolları ömür kederdi. Bu yolun akşamları bana baksın. Gel örtmen töreni arzusu. Bir sen ol, bir de ben, bir de gözlerim. Hüsur ver bulurken hicran dese, ah bir de can olsun o son sözler. Bir sen ol, bir de ben, bir de derdimi anlayan boyunca, yürek boyunca, baş başa kaldınca bu memlekte bir göğsün kapıları yürek boyunca, göğsün, boyun açmaya yorulsun direk. Benli hicran kalsın kapıda tutar, biraz sağlığında çırpınsın direk. Son, son ve yine biz ayrılmayız.
Bir sosyalde görüştüm. Yapabilmeyen bana mesela düşme. Vuruldum demeyin. Bir şaşkı yaptı, bir şanlar gibi tasarlarıma yaptı. Benim resmi insanı şehirlerde sevdiğim gibi demem. Onun sevdiği yaptığı, yaptığına çalıştığı, arabiliği ve mantıklı. Süleyman Erdoğan. Şimdi bu doğumun kardeşi kızının seçimi. Doğrudan da. Hiçbir tarafından unutulur. Beş katlar arasında ikimiz. Başımızda sorunlar. Hiçbir şey. Bu dostluğun senden tarafı ve sevincini teslim etmiştir. Vefanın kurduğuna bağlı yaratmıştır. Zilber Akınzade. Thank you.
İnsan da yaxşı şeydir, deyə qar edir, gözəlini aydın. Kuşlara devası, köpeği koyuttu.
ateş gibi batmış dünya karanlıkları. Yine göresen ama ne geldi başına? Özüm kıyma yaradan, onun cavan yaşına. Kimse de koru onu gelen her bir hatadan bilinen mehribansan sen anadolu kadar. Neye sahaya kadar? Eli kolunda geldi. Bir kurban demedi. İleri geldi. Karanlığın koynunda sesin bir ses yayılır. Ruhun hesap damında ben gözünü ayırırım.
Thank you.
Thank you.
öğreneceğiz de güzel mesele bulmamış. Təhsil verir isə sabahda o Azərbaycanı görəcək. Təhsil bir millətin varlığının, varoluşunun birinci göstəricisidir. Çünki təhsilli, savadlı millət öz taleyini özü həll edir. Öz gələcəyini özü qurur. Bu mənada isə bilirəm ki, sizin bu günləri gördüyünüz iş çox vacib bir işdir. Biz dünənimizi tanımasaq, bu günümüzü istədiyimiz kimi nə qura bilərik, nə də yaşaya bilərik. Və sabahımızın da sahibi ola bilmərik. Mənada bu tədbirin təşkilatçılarına, bu ölkənin bir vətəndaşı olaraq, sənətçi olmazdan öncə, bu ölkənin bir vətəndaşı olaraq təşəkkür edirəm. Bu günləri Azərbaycanın hər bir insanı, bu ölkədə yaşayan hər kəs dünənindən xəbəri olmalıdır. Dünənin ədəbiyyatından, dövlət adamlarından, siyasət adamlarından, nə bilim, rəssamından xəbəri olmalıdır, tanımalıdır. Yəni, istəyirəm, mən babam Mehdixanı tanımamış olsaydım, yəqin ki, bu günləri bu Nurəddin Mehdixanlı olmazdım, bir başqa cür ola bilər. O mənada hesab edirəm ki, Azərbaycan gəncliyi bu günləri, bax, bizim bu gözəl balalarımızın haqqı var ki, dünənlərindən xəbəri olsun. Onlar dünənlərini yaxşı tanıyanda nə böyük bir xəzinənin, nə böyük bir mədəniyyətin sahibləri olduğunu biləndə kimsə onların əlindən bugün sahib olduqları heç nəyi ala bilməz. Orada doğrudan da Azərbaycan dövləti əbədiyən var ola bilər. Və yalnız o halda Azərbaycanın bayrağı əbədiyən dik dura bilər. Çünki hər şey bu günləri yetişdirilən vətəndaşlarımızdan asılıdır. Təhsil Nazirliyin İstitik Tədris Mərkəzi, yəni gözəl ənənədir. Mən çox istəyərdim ki, bu davam olsun, bizim başqa məktəblərimiz də bu işlərə qoşulsunlar. Rəsul Rıza Azərbaycan ədəbiyyatının, təkcə ədəbiyyatının yox, ümumiyyətlə, Azərbaycan xalqının taleyində xüsusi yeri olan, önəmli olan bir kişidir. Yəni, sadəcə şair kimi baxmaq biraz Rəsul Rza haqqında çox az məlumata sahib olmaq demək olardı. Rəsul Rza həm də Azərbaycanın böyük ədəbi olmaq ilə bərabər, həm də ictimai xadimdir. Azərbaycan taleyində elə ciddi adımlar atıb ki, buna görə cəzalanıb, amma Rəsul Rzanın Rəsul Rıza olaraq yetişməsində və Azərbaycanda Rəsul Rıza imzasının varoluşunda və hörmət qazanmasında onun insan olaraq, vətəndaş olaraq atdığı addımlar çox önəmli addımlar olub. Ensiklopediya ilə, ensiklopediyanın da orada fəaliyyət göstərdiyi vaxtda atdığı addımlarla, gördüyü işlərlə Azərbaycan dilinin təmizlənməsi, Azərbaycan dilində bizim öz sözlərimizin daha çox varoluşuna çalışması, bütün bunlar Rəsul Rzanın həm də vətəndaş olaraq mənsub olduğu yerdə xidmətləridir.
Qızıl Rıza Sovetlər dövrünün ən böyük mükafatlarını aldı. Amma ən ümumdəsi odur ki, Qızıl Rıza Azərbaycan xalqının da məhəbbətini qazandı. Bu günləri qalaq-qalaq kitabları olanlar var, həm dünənlər, həm bu günlərdə var o qalaq-qalaq kitablar. Heç kimə lazım deyir onların nə yazdıqları, nə pozdukları, nə də o qalaq-qalaq kitabları. Amma bir səhifədə yazıb, Azərbaycanın tarixində və tarixində qalamaq olardı. Mən isə bilirəm ki, Səməd Qurğun bilcə Azərbaycan şehrindən başı keçirir, yazmamış olsaydı Azərbaycan xalqının tarixində qalmış olacaqdı, biz onu tanıyacaqdı. Eləcə də, yəni, Rəsul Rıza'nın burada çox gözəl şiirlərini seçmişdilər həm də, şiirlərini özü seçmədi, yəni münasibət doğruydu. Bu günləri Rəsul Rıza'nı necə təqdim eləmək lazımdır, siz o, onu çox düzgün seçmişdiniz. Mən torpaq şiirin əzbər bilirdim, amma burada bizim qızımız o şiiri söylədi, yaxşı da söylədi, ona görə mən o şiiri söyləməyəcəm. Sən söylədin, gözəl də söylədin, hoşumda gəldi. Amma, Rəsul Rıza'nın çox şiirləri var, okunası çox şiirləri var, siyasi motivli şiirləri var, yəni belə, iştirak motivli şiirləri var, fəlsəfi şiirləri var. Amma mənə belə gəlir ki, mən dünyada ikinci bir şair tanımıram. Kimsə tanıyırsa desin, rənglər haqqında şiir yazsın, əsər yazsın. Bu, mənə belə gəlir ki, Rəsul Rıza'nın necə rəngləri yazmış olsaydı, bu ədəbiyyat tarixində qalacaqdı. Və inandırıram ki, doğrudan da, yəni az çox dünya ədəbiyyatından da xəbərim var, yəni keçmiş Sovet mekanındakı o ədəbiyyatdan da xəbərim var, Azərbaycan ədəbiyyatından da xəbərim var. Heç kim rənglər haqqında Rəsul Rıza, ümumiyyətlə rənglər haqqında yazmıqlar olsaya və Rəsul Rıza haqqında, rənglər haqqında belə bir əsər, Rəsul Rıza'nın yazdığı əsər kimi ikinci bir əsər yox. Rənglər əslində bizim taleyimizi və yaşadığımız ətrafı müəyyən edən şeylər. Və Rəsul Rıza təkcə rəngləri görmüyor, həm də cəmiyyətin rəngləri görür. Bu rənglər vasitəsilə yaşadığı cəmiyyəti öz münasibətini bildirir. Öz elə ustalıqla bildirir ki, mən səxdiyi vaxtınızı çox almayacağım, sadəcə qədər misallar çəkəcəm orada ki, siz görəsiniz ki, Rəsul Rıza o zaman düşündüyü şeyləri rənglər vasitəsilə necə deyə bilir. Məsələn, ağ rəng, yuxulu körpənin təvəssümü, ümid, təmənnasız yaxşılıq, sizdə tərçəng yoxdur sözlərinin deyildiyi dəqiqə, insanın səadətinə səbəb olan hər şey, hətta təsəlli üçün deyilmiş yalan, bir də insan. Amma bu ağ rəngin tək çalarıdır, həm də ağ rəngin sevinç çaları var. Nənə qurşağı, vətən torpağı, çiçəkli bahar budağı, göyərçin qanadları, quzey qarı, bir körpənin suda bulaşmış yüz gözü, şorbaya yam hörtü batırıb çıxartdığı, qaşıqdan aldığı ləzzət, şübhələrin dağıldığı gün, dost əli, açılmış düyün, insan adına layiq işlər. Baxın, Ağdənizin məhəbbət çaları, ömrün mənası, qəlbin aynası, şirmay rəng, Afrikanın dərdi, babamın saqqal darağı, ucuz gəlir sorağı, qaraların taleyi, masallar masalı, yuxularda insanların arzularına misalı. Baxın, boz, dəhşətli bir yanaşmadır. Çoxlara qatışıb, çoxlara qatışı bitənlər, hər torpaqda bitənlər, cansız barmaqlar arasında sönmüş siqaretin uzun külü, vağam güllər, sələfana bir külü, boş günlər, boş ürəklər, həm elə, həm belə adam, vərdişlə könülsüz gülüş, soyuq tənhalıqdan saçlarda qalmış gümüş, yetim bir qız uşağının dəyişiksiz dizliyi, vaxtın rəngsizliyi. Yəni, Rəsul Rıza elə şeyləri görə bilir, elə şeyləri deyə bilir. Yəni, bunu hər kəs deyə bilməz, o şeyləri hər kəs görə bilir. Yəni, dahilər kimlər? Hamın düşünə
bilmədiyi saya düşünməyi bacarır. Hamının görə bilmədiklərini görmək bacarır. Həm də bu gördüklərini və düşüncələrini həm də cəsarətlə söyləmək. Hətta yeri gələndə ona həyatı bu hasına başa gəlmiş olsa belə. Rənglərlə bağlı çoxdur. Məsələn, gümüşü rəng, püstəyi rəng, mavi rəng, mavinin təsəlli çaları, xurmayı, tünd qəhvəyi, narıncı, kürən, sarı, saman sarısı və hər birinin də, hər birində də elə yanaşma var ki, kimsənin ağına gələ bilməz. Nəsıl Rıza, Azərbaycan taleyinə özümü ömrü vurmuş bir kişidir, böyük ədəbiyyat adamıdır, böyük ağıl və duha sahibidir. Və mən hesab edirəm ki, bax sizlər bunu tam belə səmimi şəkildə söylüyürəm, siz təxri edə bilərsiniz ki, sizin millətinizin Rəsul Rıza kimi böyük şairi var. Sovetlər dönəmində çoxlarının deyə bilmədiyi deməyi bacaran cəsarətli kişi olur. Və belə kişilər dəyişirlər millətin taleyini. Bu mənada hesab edirəm ki, bu günlər çoxları deyə bilər ki, bu müstəqilliyi biz elə belə hər gəldi, zaman yetişdi, qazandı. Xeyr, bu müstəqilliyin yolunda 1908-ci ildə qurulmuş sonra dağıdılan Azərbaycan Demokratik Cumhuriyyətinin sonradan bugünkü bərpasına gələn yollarda bunlar körpülərdir, bu kişilər körpülər idilər, milləti tərbiyə edirdilər. O tərbiyənin nəticəsi olaraq sonra o dalğa böyüdü, böyüdü və bu günləri qurbanlar verildi və müstəqilliyi və azadlıq qazandı. Siz bizdən xoşbəxtsiniz. Ondan ötürü siz bir müstəqil ölkənin vətəndaşlarısınız və bu insanların qədrini bilin, millətinizin qədrini bilin, torpağınızın qədrini bilin və yadınızda saxlayın. Dünyada 60 min xalq etnik qrup var. O 60 milin sadəcə 200 min dövləti var. Onun da 198-i BMT-nin Birləşmiş Millətlər Təşkilatı üzvüdür. 196-sının ancaq öz dili dövlətləridir. Təsəvvür edirsiniz, 1 milyard yarım Çin də Birləşmiş Millətlər Təşkilatı üzvüdür bayrağı oradadır. Biz də Azərbaycanın bu tayında 900 milyon bir dövlət quruluşu bayrağımızda qaldırmışıq və siz onun gəncliyisiniz. Və siz bu kişiləri tanısansınız, bu torpağın sahibi olacaqsınız, o bayrağın da sahibi olacaqsınız, bu dövlətin əvvəlində qədər yaşanacaqsınız. Mən buna inanıram və bu məktəbi bütün kollektivlə təşəkkür edirəm ki, belə gözəl tədbir keçirirlər millətin övladlarına, milləti tanıdırlar, millətin böyük kişilərini və şəxsiyyətlərini tanıdırlar. Və burada olduğumda olmaq da mənim üçün çox xoşdur. Təşəkkür edirəm hər birinizə. Kompas gibi yolumuza ışık saçmalı sözler. Çünkü doğrudan da hamdurca bilen maşallah şairlerin, şairin şehirlerinden çok
güzel bir insan var. Daha bir şey kalmadı. Hatırlığı hemen anlar. Herhalde bir usta giren de Sun Zon'un Poezyasıyla orta mektepte 5 almaya hasret çekerim. Görde danışanda belli bir yazardı, 5'e danışanda 4 verirdi. 5 almadı. Benim bayamadım. Her Ahmet verendim. Hamsun. Ben Hamsun. Ben ağlıma geldim. Bir köşe başka sevgilerim. Olmak istedim. Ve orada yaxşı etmelenmişim, etmezliği için olmak. Gelmişim, bir gözüm gösterdim. Ben de bir tepkişen alacağım. Hamurizmin mehterli mağaza ölçemizde çoşmuşum bir tepkiyle. Aklımda yaşantısı kadarına çıktım, ayağımda. Bir o sözünü çağırsa bir başka istesine verdiğinde sabah oldu. Sabahlarınız yaşanmadı. Geldik, al geldik. Bir başka dersler var. Geldik, yine de verdim. Allah hamdolsun dedim. Ne bir aktörüz geldiler. Ne bir olmaktan hazırlaşırsın. Gelenden sonra Allah'ın sonuna gidelim. Yılanız o beşten ben Yunus'ta geldim. Yunus'ta da o şehrin kabul oldu. O şehrinden tembirler açık şeyler. Ne kadar farklı bence anladım. Yani Sucan'ın hayır yazdım bana çok büyük şeyler. Bugün Allah'ın çok şeyler düşündüm. Ama bir şehrini bizim ona sattık. Yani ki başka şeyler de yazmadı. Sadece olarak o şiiri de yazmaz düştü. Demek istiyorum. Bir, o ne çekti? Baş ne çekti? Nerelerin mi? Ömrün çetin yollarında taşa zehir salsa ayak zülmetliğin mövnetini çor söylesin. Hem her yol zihinden usulmuş. El derdi tek, ta görmedi. Helal çekti çaylar başında.
kim zirviyə qalxar deyir, yollar boyu hər pilləni hansı şeyin, hansı sözün yaşayacak benden sonra? Elden sonra. Elden sonra.
Bununla da tədbirimiz sona erdi. Ablamız bir yerde. Çok sağ olun. Borcumuzdur. Bir dakika, arkadan kes sorun ben doğrudum. Ne desem? Siz bileceksiniz, bəli. Buna görə mənim üçün bir gün də qaranda olub ki, bir şey edirlər. Hə, o səhv oldu mənim. O haqda səhv oldu. İndi həmişə onun üstə mübahisə edir. Məsələn, oran direktoru deyir ki, Flakes mənim məktəbim məzunudur. Ama o Flakes buradır. Burada olur. O adı ilə götürür. Adı ilə götürmür. Mozartın ki, Məhməd Bağırlı, Əlbəli Məhməd, mənim məktəbim məzunudur. Çünki buradır. Sonra gedərlər götürüb nömrəni, nömrəni aparırlar, təzədən nömrə qoyurlar. Özü bu məktəbi yaradan Həsən Məhməd. 187-də Məhməd Məhməd. Buradır da 293-də. O kişi üç məktəbi yaradı, qurub, sonra götürüb bizə özü gedib başladı. Çox böyük şəxsiyyədir, çox böyük şəxsiyyədir. Buyurun, her şey.
Sadəcə o yana yaxşı. Sağ olun, teşekkür ederim. Ben çay içiyorum. Sağ olun, teşekkür ederim. Her şey güzel de olur.